Hamıya salam dostlar. Bugün mən Minecraft oynayacağım. Survival'da. Belə bir qovluq yaratdım. VIP oyuncu. Bu yazı necə rəhli yazmağı sizə deyim. Gəlirsiniz məsələ. İlk öncə S-nı basıb saxlayınca ikinci gördüyünüz kimi belə bir hərf var. Basırıq bu hərfə və birdən sıfıra kimi rənglər. Məsələn, bir belə rəngdir, iki və belə də belə rənglərdir. Mən bayaq belə yazmışdım. VIP kanalımızın adını 3, 4 idi deyəsən. 4 idi. Oyuncu. Yəni bu ancaq Minecraft olur. Mən o biri oyunlarda yoxlamışam, olmayıb. Səs. O başlayıb. Seed yazmadım. Hər hansı bir rastgele. Odun olmayan yerlərə gəldim. Bundan istik çıxır. Bir dəqiqə. Aa, çıxır qəşəng. Qum şeyinə gəldik. Necə deyim? Qumluq yerə gəldik, yəni. Qumluq yerdə də çox ağac tapılmaz. Ona görə bu tərəflərə doğru gedəcəm. Amma qumluq yerlərdə bir ev zad da tapırıq. Orada chest zad da olur. Mən qumluq ərazidə evimi tikmək istəyirəm. Amma odun yoxdur deyə biraz pis olacaq. Amma bu qəşəng stick verir. Neysə. Gedim odun toplayım. Həm ağaclıq tərəfə yaxın olacaq, həm də qum belə yaxşı olar. Bax, burada şey var. Gəl bura sən. Qoyun var, qoyunu kəsək. Sonra qum toplayarıq. Burada Realms'da bildiyiniz kimi laglar oluyor. Yəni Minecraft 15.0'da laglar gəlib. Yəni hər hansı bir əşyanı belə-belə eləyəndə əşya çoxalır. Amma bu multiplayer'da olur. Nəysə. Bir dənə də qoyun gördüm burada. Yox, inəymiş. Qoyunu inək kimi görürəm. Nəysə. Başlayaq odun qırmaqla. Biraz sıxıcı olacaq bura. 20 odunu topladım. Videonu kəsdim çünki sıxıcı olacaqdı. Bir dənə də bu gördüyünüz kimi bu ağacı kəsdim. Mən onun hamısını kəsmədim. Orada ağacın bir bunu kəsdim. 3 ağac kəsdim. 20 dənə oldu. Yəni bu qədər bəsdir. Bunu da kəsmək istəyirəm, amma kəsəməyəcəm deyəsən. Kəsə biləcəm də biraz uzun olur. Oldu. Onları sonra kəsərik. Evimi bu təpədə kəsməyini düzəltmək istəyirəm. Balaca olsun. Bu yaxşı olur burası. Amma çıxıb qalxmaq biraz pis olacaq. Buralara bir ağac əkərik. Stik lazım olmayacaq. Stikimiz bol-bol olacaq. Bu kollardan qəşəng stik çıxır. Əslində mən evimi orada da tikə bilərdim, amma qumluq daha yaxşıdır. Mən bunu oduna çevirək. Bir dənə qalsın axırda, kömür eləyərik onu. 1.64 oldu. Nə balaca bir ev tikəm. Tikim. Gərək burada tikməyərdim, nəysə. Belə bir ev olsun. Onu səhv qoydum. Buradan da bir körpü zad düzəldərik. Belə yaxşıdır. Qum zad toplayaram. Hələlik pəncərənin yerini qoyacam. Belə. Yenə onu səhv yerə qoydum. Və crafting kitabı edim. Qapı düzəldim. Və gəldi qapı düzəltdim. Qapı düzəltmədən daha doğrusu crafting kitabı düzəltdim. Danışamıram nədənsə. Bunu belə edim. Süper. Süper deyəndə nəysə. Süper deyil, amma ilk bölüm üçün yaxşıdır. Üstünü bağlamaq istəmirəm. Buna belə eləyim. Üstünü bağlamaq hələ ki lazım deyil məncə. Çünki oduna odun lazımdır. Ona görə də çox işlətməyəcəm. Bunu da belə eləyim. Buradan da bir mən körpü zad düzəldirəm. Buranı da düzəldim. Qəşəng. Üstünü odunumuz qalıb. Bağlayaq. Və çıxaq heyvan avına. Bir dənə də şey düzəldim. Kazma, daşı qırarıq. Bu Azərbaycan dilində deməkdir. Pickaxe düzəldim. İndi dəniz də var bu yaxınlığımızda, çox yaxşı. Biraz da odun toplayaq. Bir 10 dənə daha odun toplayayım mən. Bu üç ağacı qırdım gördüyünüz kimi. Bir bu, bir də bu, bir də buralarda haradasaydı ağac qırdım. Hə bu, gördüm. İndi evə gedək. Heyvanlar burada bayaq iki dənə neydi o, inək gördüm. İnəkdən də bir dəri paltar düzəldərik. Bir də çox acıq. Gedim madənə girim. Daş toplayım. Burada indi şeylər var idi. İnəklər. Harasa getdilər. Bir dəqiqə, mən buralarda olmalıydılar. Neysə, sonra toplayarıq. Buralarda bir yerdə olmalıydı. Neysə, evə gedək. Axşam da olur, inək toplamalıyıq. İnək yox. Qoyun toplamalıyıq. Neysə. Gözləyirik səhər olmayını. Səhər olana kimi də biz madəndə keçirərik günümüzü. Buradan zombi zad gələnməz nəqin ki. Bunun ikinci mərtəbəsində eləyərəm. Bax, buradadılar. Bayaq mən bunları görmədim, orada axtarırdım. Oo, qəşəng bir heyvan var. Heyvan var. Bir dənə də şey tapsam qəşəng olar. İnək. Qoyun. İnəyə qoyun deyirəm. Donuzu da öldürüm. Balta da qılız kimi güclüdür heyvan öldürmədə. Bir dənə də burada zombini. Donuz qaldı. Səni də öldürüm. Tavuk. Ah. Yataq da düzəltmiş olduq. Çünki 3 dənə qoyun tapdıq. Qəşəng. Gedək evimizə yataq düzəldək. Sonra bu qumluq ərazini bir gəzək. Görək nə var. Canım təmiz çox az. Bir yataq düzəldim. Yemək yeməliyəm. İndi daş lazım. Qumların altından daş daha tez çıxır. Bir dəqiqə mən buranı tez qazım. Niyə çıxmadı bilmirəm. Başqa yerlərə gedək. Bura yüksəkdir ona görə. Burası yaxşı olar. Çıx. Kum taşı. Kum taşının altından da çıxmadı. Tez. Mən buranı niyə qırmıram ki, qumu qırıram. Çıxdı. Canım biraz da getdi. Tez ol. Can yarım qalanda getməyə görə yemək yeməliyik. Yəni bir müddət sonra ölürük. Bir 10 dəqiqə vaxtımız var. Gəlmişkən biraz çox daş toplamaq istəyirəm. Nəsə də nə oldu? Bizə 20 dənə bəsdir. 8 dənə fırın yapacağam, edəcəm. Qalanlarında balta, kazmacat. 19 birində elə. Aa, dəmir tapdım. Bunu gəlib el götürərik sonra. Buradan necə çıxaq? Belə çıxaq. Tez ol, tez ol. Axşam olur deyəsən. Yox. Dəmir tapmamız çox yaxşı oldu. İlk bölümdən. Evə gedək. Ət, 7 dənə ət qoyaq. 5 dənə bəsdir. Altına da bunları qoyaq. Daha sonra şey eləyərək, ay düşəcəkdim. Daha sonra kömür taparıq madəndən. Ora madənimiz olar, dəmir tapdığımız yer. Çünki çox yaxşı yer idi. Günəş batır. Yataq. Ay, yatmadı. Ha, əlimdə idi, çıxdı ona görə. Yeməyimizi yeyək. Oh, doyduq. Yəni doymadıq. Bir dənə də yesək doya bilərik. Və doyduq. Canımızın dolmasını gözləyim və sonra o madənə gəlib gedim. Dəqiqə, mən istik. Neyse. O dəmiri toplayandan sonra videonu bitirərəm. O, bilirdim öləcəyim. Bilirdim. Bilə-bilə də öldürdüm. Bilə-bilə öldürmədim də. Neyse. Topa topa. Öləndə zəhləm gedir bir də əşyaları toplamayı. Hərəsi bir yerə gedir. Məsələ bu bura necə gəldi? Mən orada ölmüşəm. Gəlir, uzaqlaşır. Hamısını götürdük deyəsən. Əsas budur ki, bu buradadır. İndi mən hardan yürümüşdüm? Haraydı ora? Adımdan çıxdı. Əslində qumluq bir yer idi. Buralardaydı bax. Ha, buralar olmalıdır. Tapdım. Sonra bura yercə qalxmaq üçün yer cəldərik. Pilləkən zad. Ya da nərdivan cəldərik. İndi görək neçə dənə dəmirdir. İnşallah çox olar. Mən 3 dənə gördüm. Altından çıxmalıdır, çıxdı. Başqa var burada. Başqa yoxdur, yenə var. Qəşəng. 9 dənə olmalıdır, olmadı. Neçə dənə? 6 dənə tapdıq. Neysə, lazım deyil. Lazım da, yəni ilk bölüm üçün daha çox lazım deyil. Dəmirə indi mənim ehtiyacım yoxdur. Ona görə işlətməyəcəm. Çıxaq madəndən. Belə bir də yer cəldim. Bir də odundan şey cəltməyim. Odundan deyil, istikdəndir. Neysə. Rahat, belə rahatdır. Ona görə belə cəldim. Almamız da var. Yeməyəm bunu. Evimize gedək. Bunları götür. İndi bunu bir dənə kömür bəsimizdir. Ya da 2 dənə. 2 kömürü. Ah, seçtim. 2, 6 dənəsini bunda qoyum. 2 kömürü. Bu videonun axırına gəldik dostlar. Videonu bəyənməyi, kanala abunə olmayı və komment yazmayı unutmayın. Sağ olun.